Sinus 35 dərəcə A-ya bərabərdir. Sinus 55 bölünsün kotangis 35, üstəgəlsin kotangis 55 ifadəsini A ilə ifadə edin. Burada sinus 55-in əvəzinə sinus 55 dərəcə bərabərdir. Deməli, sinus 90 çıxılsın 35 yaza bilərik. Və 90-dan 35 çıxdıqda çevirmə düsturlarına əsasən bu bizə verir, yəni ad dəyişir, funksiyonu dəyişir, kosinus 35 dərəcə. Kotangens 35 və kotangens 55-i də həmçinin, deməli, 55-in əvəzinə yaza bilərik, 90 çıxılsın 35 dərəcə. Bu isə bizə kotangens yox, tangens 35 dərəcəni verər. Deməli, ifadəni sadələşdirsək, alarıq. Kosinus 35 dərəcə sürətdə, məxrəcdə isə kotangens 35 dərəcə və üstə gəlinsin tangens 35 dərəcə alarıq. Verilən ifadədə kosinus 35 dərəcəyə dəymək, kotangens 35 bilirik ki, kosinus 35 bölünsün sinus 35 deməkdir. Həmçinin üstə gəlinsin tangens 35 isə sinus 35 dərəcə bölünsün kosinus 35 dərəcə deməkdir. Bərabərdir. Əsas triqonometrik eynilikləri tətbiq edərək, sadələşdirək. Orta məxrəcə gətirsək, sinus 35, kosinus 35 hasilimiz olacaqdır və kosinus 35-i kosinus 35 dərəcəyə vursaq kosinus kvadratı, burada isə sinus kvadratı alınır. Bilirik ki, arqumentlər eynidirsə, kosinus kvadratı ilə sinus kvadratının cəmi 1-ə bərabərdir. Deməli, sürətdə 1 alarıq, məxrəcdə isə sinus 35 dərəcə vurulsun, kosinus 35 dərəcə olar. Sürətdə bizdə var idi kosinus 35 dərəcə bərabərdir. Kəsirləri bölərkən bilirik, birinci kəsir olduğu kimi qalır, ikinci kəsir tərs çevirib yazırıq. Sinus 35 dərəcə vurulsun, kosinus kvadratı 35 dərəcə. Sinus 35 dərəcəmiz A-ya bərabərdir. Kosinus 35 dərəcəni isə kvadrat olduğu üçün 1 minus A kvadratı şəklində yaza bilərik. Çünki sinus kvadratı 35 dərəcə, üstə gəl kosinus kvadratı 35 dərəcə bərabərdir 1 idi. 1 idi. Və bunu da həmçinin sürətdə də tətbiq etmişdik ki, kvadratların cəmi 1-ə bərabərdir. Buradan A kvadratı bərabər, daha doğrusu A kvadrat üstə gəlinsin, kosinus kvadrat 35 dərəcə bərabərdir 1 və oradan da əvəz etmək etdik. Doğru cavabımız, deməli, A vurulsun 1 minus A-nın kvadratı idi, yəni A çıxılsın A kubu.